Qarı döndü. Şəhərinə gecə saatlarından yağmağa başlayan qar şəhəri ağ örpəyə bürüyüb. İlk qar sakinlərə xoş əhval ruhiyə bəxş edib. Böyükdən kiçiyə hər kəs çölə çıxaraq qarın sevincini yaşayıblar. Kimisi qışın müjdəsi olan qardan qar adamı düzəldir, kimisi isə qar topu oynayır. Səhər tezdəndən qalxmışdı. Bu zaman mən pəncərəni açıq gördüm ki, qar yağır. Çox sevindim. Pəncərədən baxanda gördüm qar yağır. Səhərdən aşağıya düşdüm, dostlarımla oynadım. Bu ən gözəl günlərdən biri idi. Bunu Gəncənin ən gözəl günü adlandırmaq olar. Mən yatmışdım, bacım gəldi, dedi ki, dur, dur qar yağır. Mən də gəldim, indi qar topu düzəldirik, indi şaxta bobu düzəldəcəyik. Dostlarımla da qar topu oynayırıq. Qarın yağması nəticəsində şəhərdə indiyənədək nəqliyyatın hərəkətində heç bir çətinlik yaranmayıb. Yollarda nəqliyyat. Qarın hündürlüyü bəzi yerlərdə 5-10 cm çatıb. Soyuq və qarlı hava şəhərin kommunal təsərrüfatına da ciddi problemlər yaratmayıb. Gəncə Mənzil Kommunal Təsərrüfatı İstehsalat Birliyindən bildirilib ki, müəssisənin texnikaları və işçi qüvvəsi şəhər ərazisində səfərbər olunub. Gəncə şəhər Mənzil Kommunal Təsərrüfatı İstehsalat Birliyinin işçi qüvvəsi və texnikası Gəncə şəhərinin ərazisində qarın təmizlənməsi işləri ilə məşğul olmuşdur. Səhər saatlarına qədər hal-hazırda da işlərimiz davam etdirilir. Məlumat üçün bildirirəm ki, şəhər Fövqəladə Hallar Komissiyasına şəhər sakinləri tərəfindən qazın, suyun, işığın verilməsində heç bir məhdudiyyət olmamışdır. Hər şey öz axarı ilə gedir. İşçilərimiz, yəni Mənzil Kommunal Təsərrüfat İstehsalat Birliyinin bütün işçi heyəti hal-hazırda şəhərin küçə və prospektlərində, keçidlərində təmizləmə işləri aparır. Qeyd edək ki, yanvarın 13-ü axşam saatlarından etibarən Respublika ərazisində, o cümlədən qərb bölgəsində hava dəyişərək qar yağmağa başlayıb. Göygöl, Daşkəsən və Gədəbəy rayonlarında da qar yağıb.